Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Azərbaycanda daha bir müəllim koronavirus səbəbindən vəfat edib. Gəncə şəhəri 13 nömrəli məktəbin direktoru bugün dünyasını dəyişib. Direktor Mövlayeva Hüsnay ölümcül virusun qurbanı olub. Allah rəhmət eləsin. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.